Salam dəyərli onlar bir incidi izləyiciləri. Xoş gördük hər birinizi. Hər gün olduğu kimi bugün də yenə mən aktrisa Xuraman Nicatın və Təranə Nəsiblinin təqdimatında onlar bir incidi efirdədir. Xoş gördük hər birinizi. Xoş gördük əlbəttə və yenə də inci qonaqlarımızla birlikdə efirdə maraqlı-maraqlı diskussiyalarımız olacaq. Mütləq efir qarşısında əyləşin. Çünki biz söz verdiyimiz kimi hörmətli fizioterapevt, reabilitoloq Ramin Quliyevin bütün bildiklərini əlindən almadan, burada bütün xəstəlikləri onunla, müalicə etdiyi xəstəlikləri müzakirə etmədən ondan ayrılmayacağıq. Yenə də qonağımız doktor Ramin Quliyev. Buyurun doktorum, xoş gəlmisiniz. Salam. Hər zaman olduğu kimi buyurun əyləşin. Və təbii ki, bizim ikinci bir qonağımız var. Öz sənətinin incisi, gənc ifaçı, gözəl xanəndəmiz Elgiz Əliyev bizim qonağımızdır. Öz ifası ilə bizi salamlayır. Buyursun. Mənim özgə bir aləmim çağım var, hicran nədir yanımda sevdiyim var. Mənim özgə bir aləmim çağım var, hicran nədir yanımda sevdiyim var. Qara gözlər badamım, öldürəcək adamım, mehribanım mələyim, alım sənin qadamım. Sərvi sən o bərim mənim, qoy dolanım başına, nəğmə deyim dodağına, kipriyinə qaşına. Sərvi sən o bərim mənim, qoy dolanım başına, nəğmə deyim dodağına, kipriyinə qaşına. Mən bülbülə vətən şirin dinim var, hər il təzə nübar verən bağım var. Mən bülbülə vətən şirin dinim var, hər il təzə nübar verən bağım var. Bir bağbanım təzə qonca gülüm var, sənin kimi qədir bilən yarım var. Bir bağbanım təzə qonca gülüm var, sənin kimi qədir bilən yarım var. Sərvi sən o bərim mənim, qoy dolanım başına, nəğmə deyim dodağına, kifriyinə qaşına. Sərvi sən o bərim mənim, qoy dolanım başına, nəğmə deyim dodağına, kifriyinə qaşına. Sərvi sən o bərim mənim, qoy dolanım başına, nəğmə deyim dodağına, kifriyinə qaşına. Sərvi sən o bərim mənim, qoy dolanım başına, nəğmə deyim dodağına, kifriyinə qaşına. Təşəkkürlər Elgiz. Çox sağ olun. Çox sağ olun. Xoş gördük. Xoş görüşdük. Xeyirli uğurlu olsun verilişiniz. Salamlayıram hər kəsi və sizin bu gözəl proqram vasitəsilə bütün tamaşaçılarımızı salamlayıram, dəyərli doktorumuzu salamlayıram. Xoş oldu sizinlə bir yerdə olmaq. Təşəkkür edirik. Biz də sizi salamlayırıq yenidən. Həm doktorumuzu, həm də səni ilk olaraq verilişimizdə görmək bizim üçün çox xoşdur. Ümid edirəm ki, yenə bu bir saat necə gəlib keçəcək hiss eləməyəcəyik. Təbii ki, Elgiz, bizim Ramin doktorumuz daimi, belə deyək də, biliklərini bacardığımız qədər
almağa çalışırıq ki, görək hansı müayinələrə gedir, hansı fizioterapiyalar var, hamısını bir-bir tamaşaçılarımıza aşılayırıq. Bugün mövzumuz nə olacaq? Ehtiyacımız var. Yəni, həqiqətən hamımızın ehtiyacımız var və biz burada, Ramin doktor burada gələ-gələ yavaş-yavaş bütün müğənilər artıq oradadır. Birazdan biz çəkilişə məncə gedib böyle orada edəcəyik. Çünki ağrı elə bir şeydir ki, açıq deyək, hamını bu dəqiqə narahat eləyir. Ona görə də istər-istəməz düz deyir, yəni hamımızın buna ehtiyacımız var əslində. Ehtiyacımız var. Bugün də yenə də boyun ağrılarından, onurğa əyriliklərindən danışacağıq. Yo, bugün müxtəlif başqa bir mövzu mən keçən dəfə vəd eləmişdim bizim tamaşaçılara. Hansı mövzu danışacağıq? Hatırlayırsınızsa, keçən efirimizin sonunda bir vəd verdim ki, mən Ramin doktordan boyunda olan şişlər olur. Yəni, qabarıqlıqlar olur. Dul qadın hörgücü deyilir. Avropa ölkələrində buna bufola hörgücü də deyirlər. Amma bizim ölkədə ən əsasən bu dul qadın hörgücü kimi tanınır. Boyun arxasında yığılan pi toxumasıdır. Amma belə deyək, mənə maraqlı olan nədir ki burada? Xəstə necə seçsin ki, bu dul qadın hörgücüdür? Yəni, həmin boyun şişi təhlükəlidir mi fizioterapiyaya, yoxsa... Boyun arxasında əsasən 7-ci boyun fəqərəsi üzərində yığılan pi toxumasıdır. Bunun adına niyə dul qadın hörgücü deyirlər? Bu bizim eramızdan əvvəl, ümumiyyətlə müharibə dövrlərində əsrlərlə adətən gənc insanlar, gənc ailəli olan insanlar hərbi xidmətə gedib və qayıtmadığı halda, yəni bu cür hallar çox olub, ona görə də dul qalan qadınlarda bu təsadüf edildiyinə görə bunun adı dul qadın hörgücü deyilir. Bu qadınlarda hormonal balansın pozulmasıdır. Kökəlməyə daha çox meyilli olurlar və bu da qadınlarda bildiyimiz kimi kökəlmə ən çox çanaq nahiyəsində və boyun arxa hissəsində daha çox olur. Və biz müayinə edən zaman buna çox hallarda gələn pasiyentlər boynumun arxasında duz yığılıb və yaxud deyək ki, orada hər hansı bir əyrilik var, yəni bu cür şikayətlərlə gəlirlər. Amma boyun arxasında duz yığılmaq, osteoxondroz belə bir şey deyil. Bu sadəcə olaraq... Bu kişilərdə rast gələndi o zaman? Bu dedim axı, estradiol və testosteron hormonunun balansının pozulmasıdır. Yəni kişilərdə də eynən? Bəli, amma yetkilinin yaşından sonra qadınlarda estradiol, kişilərdə isə testosteron balansı daha yüksək olur. Və bu hormonal balans pozulanda isə gətirir, çıxardır bu cür hallara. Əgər qadınlarda estradiol pozulubsa, estradiolun normadan artıqdırsa, o zaman qadınlarda kökəlməyə meyillilik olur və boyun arxasında hörgüc yığılır. Amma testosteron qalxanda isə belə insanlarda tüklənməyə daha meyilli olur. Səs qalınlaşır kişi kimi, kişi səsinə bənzəyir. Üzdə tüklənmə əmələ gəlir, ümumiyyətlə bədənin demək olar ki, hər bir yerində. Kişilərdə isə əksinə. Amma bu cür hallarda mütləq şəkildə biz ginekoloqlarla bir yerdə çalışırıq. Amma fizioterapiyanın da burada rolu var, deyil mi? Bilirsiniz, həmin o hörgücü aradan qaldırmaq fizioterapiyanın işidir. Onu biz aradan qaldırırıq. Amma bunu əmələ gəlmə səbəbini aradan qaldırmaq üçün burada artıq o şey ginekoloji yəni, kombinə müalicə lazımdır ki, bundan azad olsun bəli. Qadınlar. Yəni, bununla bağlı mənə sual verilmişdi. Dedi, doktor izahat verdi, amma mən qorxuram fizioterapiyaya getməyə, çünki deyirlər ki, fizioterapiya təhlükəlidir. Belə durumda pi toxuması yığılıb, lipoma falan buna belə bir şeylər deyiblər. O... Ümumiyyətlə, lipoma kənarları olur. Lipoma əllə əllənən bir vəzdir, dəri altında olur. Əllə babaxan zaman lipomanın sərhədləri məlumdur. Əllə əlivi deyək ki, həmin nahiyə sürtəndə lipomanın sərhədləri var. Və lipoma əlin altında yumuşaq bir toxumadır, əlin altında hərəkət eləyir. Amma hörgüc isə hərəkət eləmir, hörgüc isə sümük toxumasının üstünə yığılan bir... Bərkib qalır sanki. Bəli. Belə çətin hallarda isə mütləq şəkildə artıq əməliyyat olur. Çünki bu pi toxumasının tərkibi o qədər bəşdir ki, bunu hər zaman əritmək mümkün olmur. Biz son dövrlərdə 3-5 dəfə görmüşük ki, estetik əməliyyat eləyiblər, çox pis hala gətiriblər. Eynən, mən də görmüşəm. Kobud da tikişlər qoyublar, çox kobud alınır onun tikişidir. Ümumiyyətlə, onun əməliyyatını kim eləməlidir? Bir estetik cərrah eləyə bilərmi, yoxsa? Eləyə bilər, ancaq bunu gələk qarşısını alamaq üçün öncə daxili müalicə olmalıdır. Bir xəstəliyi aradan qaldırmaq üçün birinci o xəstəliyin yaranma səbəbini tapmaq və onu aradan qaldırmaq lazımdır. Ondan sonra xəstəliyə biz müalicə eləyə bilərik. Onu deyək ki, estetik cəhətdən və yaxud fizioterapiyada biz aradan qaldırdıq. Axı, bu bir neçə ay sonra yenə mənə gələcək.
Onun için de bunu daxildən həll eləmək lazımdır. Hormonal balans tənzimlənəndən sonra, ondan sonra müalicəni elə və bir dəfəlik də bundan azad olsun. Nə gözəl. Elgiz, ümumiyyətlə, mən bunu hər dəfə sənət adamları burada olanda deyirəm, ümumiyyətlə sənət adamı olmasın, ağır iş rejimində işləyən hər bir insan mütləq fizioterapiyaya getməlidir. Ən azından mən yenə deyirəm, o manual terapiyaya getməlidir. Çünki həqiqətən insana lazımdır. İşləyirsən, tərləyirsən, gecəsi, gündüzü olmur, oradan çıxırsan, maşın sürürsən. Depresiya, stres hamı bir-birinə qarışır. Və təbii ki, Xuramanın həmişə bura qədər sayır, mən də bir gecə yuxusuzluğunu həmişə əlavə edirəm. Həqiqətən gecə yuxusuzluğu, çünki gününüz yollarda keçir də, belə deyək. Axşam çəkilişindən çıxıb, öbürsü çəkilişə çatmaq üçün və ya televiziya çatmaq üçün demək olar ki, o insanlar həddindən artıq yuxusuzluqdan da əziyyət çəkirlər. Çox düzgün buyurursunuz. Ümumiyyətlə, bununla bağlı heç həkimə müraciət eləmisənmi? Eləmişəm, bəli. Yəni, həqiqətən düzgün vurğulayırsınız. Bizim iş rejimimiz çox ağırdır. Yəni, istər dövlət tədbirləri olsun, istər efirlər olsun, istər, nə bilim, elşənliklər olsun. Bu, oxumaq da elə bir şeydir ki, yəni, bu söhbət bizim daşıdığımız yəni, milli musiqi sahəsidir. Yəni, burada da daha çox canlı ifalar üstünlük verilir. Yəni, ona görə də o tərləmə də olur, nə bilim, yorğunçuluq olur falan bəhmən. Bunun üçün, yəni, o xanım vurğulayanda ki, o onurğa, nə bilim, bel, boyun ağrıları, bunlar hamısı bizə yəni, tanış gəldi. Tanış gəldi. Yəni, onlar olur. Amma fizioterapiya, nə bilim, bu müayinələrinə müraciət edirəm mən. Mütləq yəni, surətdə. Mütləq surətdə, bəli, müraciət edirəm. Onda düzdür, hər saat vaxtımız olmur. Davamlı da gedə bilmirik. Mən elə bilirəm, bu... Olandan olana məncə mütləq surətdə Ramin doktorun... Mütləq şəkildə müraciət edirik doktorumuza. Mütləq getməlisi şöbəsinə. Bəli, dəyərli tamaşaçılarımız, reklamlarımız bitdi və biz davam edirik. Elgiz, bu yaxınlarda bir konsert vermişdin. İstəyərdim o barədə bir danışaq. Bəli, demək, aprel ayının 19-unda Mədəniyyət Nazirliyinin və mənim salistə olduğum Beynəlxalq Muğam Mərkəzinin bircə layihəsi idi və mən orada solo konsert təşkil olundu, verdim. Təbii ki, deyilənə görə çox uğurlu bir konsert alındı sözün həqiqə mənəsində və bir şey də vurğulayım ki, o konsertin uğurlu alınmasının təbii ki, əsas amili orada zəhmət çox idi. Və bir də biz seçdiyimiz proqramlar təbii ki, bir balaca da tamaşaçılarda marağı ona görə səbəb oldu ki, yəni biz muğam müsabiqəsinin iştirakçılarıyıq. Ancaq buna baxmayaraq sadəcə xalq mahnıları və muğamlardan ibarət olmadı konsertimiz. Orada biz türk musiqisinə də bəstəkar mahnılarına və klasik estradiyaya müraciət elədik. Neçə nəfərdən ibarət idi həmin konsert? Tək idiniz yoxsa? Yox, tək idim. Bir də tələbələrlə. Nə gözəl. Bəli, tələbələrlə. Yəni, mən həm Şuşa Humanitar Kollecində, həm də Ağdam Cabbar Qaryağdoğlu adına, Pirsali Şuşa Musiqi Məktəbində artıq 10 ilə yaxındır ki, pedagoji fəaliyyətlə məşğulam. Konsertin, demək, orta hissələrdə balaca tələbələrimizdən oxuduq. Ən balaca tələbənizin neçə yaşı var? Ən balacanın 9 yaşı var. Ay, maşallah. Ən böyüyü də məndən böyüdür. Deməli, siz də Qarabağlısınız. Bəli. Bu səslər ancaq oradan çıxırdı. Yəni, başqa yerlərdən də olur təbii, amma Qarabağ başqadır da. Qarabağ səs yetirən bir diyardır. Həqiqətən genetik faktorlarında suyun, torpağın, hər şeyin öz rolu var hər halda. Bəli. Ümumiyyətlə, Tərənə, müəllim olmaq asan deyil. Yox, müəllim olmaq... O uşaqların keçid dövrləri var, səsləri. Asan deyilsə də şərəflidir. Təbii ki, çox şərəfli, bəli. Bizim ulu öndərimiz də vurğulayıb ki, mən müəllim adından şərəfli ad tanımıram. Çünki bütün istər-istəməz, bütün, necə deyərlər, hər bir peşənin sahibi müəllim əlindən çıxır, yəni müəllimin tərbiyəsini görür. Təbii ki, mən də bu müəllim işimlə, pedagoji fəaliyyətimlə fəxr edirəm və buradan fürsətdən istifadə edib öz müəllimimə də öz dərin təşəkkürümü bildirirəm Respublikanın xalq artisti Profesor Mənsum Birahmova. Nə gözəl, nə gözəl. Gözəl səsini demişsən. İnşallah bir gün Mənsum müəllim də efirimizdə görüşürük Allahın izni ilə. Və nə xoşbəxt ki, bizim Azərbaycanımızın belə gənc, istedadlı
sənətkarları var ki, və onun da yetişdirdiyi neçə-neçə tələbələri var. Təbii ki, ümumiyyətcə bu sənət elə bir şeydir ki, bu sənət birincisi gör götürür, sonra təhsil və ənənə ilə nəsildən nəsilə ötürülür. Yəni, bizim böyük sənətkarlarımız olubdur, onlardan bizim ustadlarımız, müəllimlərimiz öyrənibdir. Və onlarda müəyyən qədər də çalışdığımız qədər biz öyrənmişik və biz də indi çalışırıq ki, yəni tələbələrimizə bəli, bunu aşılayaq. Mən burada müəllim söhbətindən keçəcəm yavaş-yavaş doktorumuzun söhbətinə ki, sual verəcəm. Həm də istərdim ki, ümumiyyətlə biz biraz bugün söhbətdən də çox, tibbi söhbətlərdən də çox canlı süjetlərə baxaq. Çünki biz Ramin doktorun getdi klinikasına, mərkəzinə və orada tanış olduq cihazlarla. Çox gözəl müasir cihazları var, müasir müalicə metodlarından istifadə olunur. Və çox istəyərdim ki, burada bu süjetləri ara sıra verək, tamaşaçılar özlər öz gözlərinlə görsün. Məsələn, indi bir süjet verək, ondan sonra Ramin doktora başqa bir sualım olacaq, elə bu müəllim mövzusuna aid suallarım olacaq. Doktor, bugün sizin fizioterapiya və reabilitasiya mərkəzinizdə olduq. Cihazlarla tanış olduq, göstərdiyiniz xidmətlərlə, yəni burada şöbənin göstərdiyi xidmətlərlə tanış olduq. Həqiqətən çox innovativ aparatlarınız var, gözəl xidmətlər göstərsiniz. Xəstələrlə danışdıq, ünsiyyət qurduq, yəni onlardakı olan irəliləyişləri, nə fərq görüblər, bununla bağlı söhbət elədik. Yəni, gələcəkdə nə gözləyirik, daha nə yeniliklərimiz olacaq? Tərənə xanım, biz həmişə olduğu kimi yenə də daha müasir aparatların və daha yeni deyək ki, kəşf olunan, fizioterapiyaya aid olan bütün cihazların əldə olunması üçün, yəni şöbəmizdə olması üçün və pasiyentlərin daha müasir üsullarla müalicəsi üçün yeni aparatlarımız da gələcək. Artıq ucu bir neçə günə şöbəmizdə olmalıdır və bundan sonra da nə təzə fizioterapevtik, yəni hansısa bir aparat istehsal olunarsa və o ilk növbədə bizim şöbəmizdə çalışacaq olsun ki, gələn pasiyentlərə daha yüksək bir xidmət göstərək. Siz nə zaman tələbə yetişdirəcəksiniz? Mən orada çox ehtiyac gördüm, çünki xəstələr çoxdur, yəni sizi sevən xəstələr çoxdur, amma... Tələbə yetişdirmək asan bir şey deyil. Çox çətindir. Çünki tələbənin gərək hər sualına cavab verə biləsən. Doğrudan da, yəni sən biri var, bir pasiyenti müalicə edəsən, bir də var ki, bir tələbə özə temboli həkim üçün bu çox bir şey, çətin bir şeydir. Mənim bir tələbəm olub, indi artıq özü başqa bir klinikada fəaliyyət göstərir. Oradan, siz də yetişdirmişsiniz, nə gözəl. Yəni, o da sizin kimi hiss eləyə bilir. Mən Ramin doktorda nəyi müşahidə elədim? Yəni, o Allahın vergisi bu müğənnilərdə delədir, bu aktyorda delədir. Bəli, İstənilən sahədə bir Allah vergisi önəmlidir. Yəni, Allah bir sahə üçün bir insanı yaradır. Ramin doktoru sanki fizioterapevt, manual terapevt, nə bilim, reabilitolog, nə deyək. Yəni, bu sahə üçün yaradıb, adam əlinlə xəstəni hiss eləyir. Baxanda, çəri girəndə hiss eləyir ki, bu adamda nə problem var. Eləmi, mən elə hiss elədim orada. Nə həkim olursan ol, ixtisasından asılı olmayaraq, həkim psixologiyanı yaxşı bilməlidir və hissiyyat qabiliyyəti mütləq olmalıdır. Çünki qarşıdan pasiyent içəri girəndə artıq sən ucu diaqnozun 1-30%-ını... Mən onu orada müşahidə elədim. 1-30%-ını ucu hiss eləməlisən ki, bu pasiyent hansı şikayətlə gəlib. Çünki müayənə eləyəndən sonra, deyək ki, rentgen, MRT, UZI, bu aparatlardan keçirəndən sonra zaten diaqnozu qoymaq asan düşür. O təsdiq üçündür. Bəli. Biz amma çalışırıq ki, yəni hər bu müayənə üsullarından istifadə etmədən artıq pasiyentin diaqnozunu özümüz qoyaq. Yeri gəlmişkən, biz içəridə oturub söhbət elədiyimiz əsnada qapıda bir pasiyent xəstə durmuşdu. Ramin doktor elə içəridə biz oturub söhbət əsnasında onun diaqnozunu dedi və sonra da dedi, yəni görərsiniz indi onun diaqnozunu təsdiq olarmı? Yəni mənə də maraqlı idi və diaqnoz həqiqətən öz təsdiqini tapdı. Bir də sənə bir şeyə diqqət elədin orada çox güman ki, biz orada 2 dəqiqə söhbət eləyirdik, amma xəstələr bayırdaydı. Ramin doktor can atırdı ki, narahat idi ki, mənim xəstələrim çöldədir, mən onların mütləq onlar narazı qalmasınlar, 2 dəqiqənizi, yəni bir arada biz təklif eləyirdik ki, biz çıxaq, Ramin doktor məsələn önəmli xəstəni hesab eləyirdi və görürdün ki, belə, yəni bir belə baxışla baxır ki, yəni çıxsanız yaxşı olar da, mən bir xəstəmə baxım. Yox, yəni bu gözəl xüsusiyyətdir. Çox gözəl deyil, bir kollektiv. Mən şəxsən bunu bir həkim kimi də, bir pasiyent kimi də bunu çox bəyəndim bu xüsusiyyətdə. Başqa sahə bir yana, ümumiyyətlə, həkimlik elə bir sahədir ki, bizim yanımıza gələn insan
can ağrıdığı üçün gəlir. Dərdini götürüb gəlir. Və özümüzü təsəvvür edək ki, o insan ağrıyır. Onun yerində özün olsan, hansı hiss edirsən? İçəridə də kimsə çay içir. Sağ olun. Bəli. O artıq pasiyentə istər-istəməz bir mənfi bir fikir oyadacaq ki, yəni həkim mənə qarşı laqeyddir. Onun üçün pasiyentə həmişə hər zaman önəmli bilməlisən ki, vacib amildir. Effekt alasan. Yəni müalicə elədiyin pasiyentə əgər diqqət eləmirsənsə, o pasiyentin ağrısını, o verdiyi suallara düzgün cavab vermirsənsə, o istədiyi cavabı vermirsənsə, o zaman o pasiyent heç vaxt səndən sağalıb gedə bilməz. Bizim orada bir xəstə də gördük, yaşlı insan idi, ayağı ağrıyırdı, ayağından çox əziyyət çəkirdi. Səhvimizdə diz qapaqlarındaydı, vakum terapiyası olunurdu ona səhv eləmirəmsə. O cür pasiyentlərimiz çoxdur, amma bilmiyorum. Yaşlı bir nənə idi, həqiqətən çox belə mehriban bir xanım idi. Biz o uşaqda müsahibə götürəcəyik gələcəkdə inşallah. İnşallah. Allah yəni, və o uşağın valideynin xoşbəxtçiliyi üzündən bəlli olurdu ki, bir ata nə qədər əziyyət çəkib, har aparıb, heç bir nəticə görməyib. Və Ramin doktorunun yanına gətirdikdən sonra həqiqətən nəticəsini görüb artıq deyir, mənim uşağımın boynunu saxlaya bilir, tutuna bilir, nəsə söz deməyə çalışır. İnkişaf görünür İnkişaf yəni tamamilə. Yəni, əziz tamaşaçılar, əgər uşaqlarınızda serebral iflic diaqnozu qoyulubsa, onlardan əlinizi üzüb, onlarla pis davranmayın, onları ikinci dərəcəyə atmayın, onları çalışın ki, həyata qaytarasınız. Mütləq müalicə, harada müalicə metodu var, maraqlanın, harada daha düzgün müalicə var. Düzgün yolunu, yerini biz sizə artıq göstəririk efirimizdən. Biz daha çox, bu günkü efirimiz, biz adətən Ramin doktoruna çox sual cavab edirik. Xəstəliklər, mövzular, amma bugün daha çox sujetlərə ayırmaq istədik. Çünki canlı görmək bir başqadır insanları və orada gördüyümüz, məncə biz yenə gedəcəyik, daha yeni xəstələrlə, daha maraqlı xəstələrlə tanış olmaq lazımdır. İnşallah gələcəkdə bir daha gedərik. Mən istəyərdim ki, orada bir sujet də var idi. Biz növbəti yaxın dəqiqələrdə o sujetlə də tanış edəcəm. Aparatlarla tanışlıqlar var idi orada, cihazlarla. Onu da bir görərik. İkinci növbəti yəni hissəmizdə. Mən bir müğənnimizə sual verəcəm. Buyurun. Uşağınız, mən bunu hamıya sual verirəm. Bütün gələn qonaqlarımıza sual verirəm. Sizə də verəcəm. Övladınızın müğənni olmasını istəyərsiniz, yoxsa həkim olmasını? Düzü hələ qismət olmayıbdır övlad. İnşallah qismət olsa. Mən onu vurğulayım ki, mənim birinci elə uşaqlıqda arzum həkim olmaq olurdu. Özünüzün həkim olmaq arzusunda olmuşsunuz. Və hardasa 9 yaşında birinci səsim var. Ondan sonra bu sahəni seçdim. Düzdür, başqa bir sahəyə üzrə də yəni mən getmişdim. Ancaq yenə də yekunda xanəndəlik sənətini seçdim və xanəndəlik sənətini davam elətdim. Bir də mən bir mövzuya toxunmaq istəyirəm. Yəni, bayaq doktor da vurğuladı, Tənər xanım. Siz necədir? Dərdi verəndə, dəvanı verəndə Allahdır. Əlbət. İnsanlar sadəcə olaraq vasitəçidir. Və bir şeydə gözəl vurğuladınız ki, Allah insanı o seçdiyi peşə üçün yaradır. Və o, məsələn, xanəndə olmalısa, xanəndə olacaq, doktordursa, doktordur. Ancaq birinci növbədə seçdiyi peşədə o insan vicdanlı olmalıdır. Bir də insani keyfiyyəti yüksək olmalıdır. Bu adamdan, yəni bu adamın işində nəticəsi mütləq şəkildə yüksək səviyyədə olacaqdır. İndi siz bayaq doktorun o müəyyən nüansları vurğuluyorsunuz ki, biz içəridə çay içirdik, məsələn, doktor narahat idi öz xəstələri üçün ki, o insan nə qədər diqqətlidir və xəstə, onsuz da hamımız xəstələrini, hamımız həkimlərə müraciət edirik. Bəzən olur ki, yüksək bir savada malik bir həkim olur falan bəhmən, amma gedirsən, elə bir aura orada görürsən ki, o hardasa bir balaca qəlbin qırılır. Çünki psixologiya çox şey idarə edir də, amma həkim yaxşı insan olanda, yaxşı xəstəsi ilə, pasiyentlə səmimi rəftar eləyəndə bir növ elə o da müalicəvi bir əhəmiyyət daşıyır. Fizioterapeut reabilitoloq Ramin Quliyev tərəfindən manual, nevral terapiya, müalicəvi masaj, idman reabilitasiyası, kinozivant, cərrahi əməliyyatdan sonraki reabilitasiya, tens, ultrasəs, soluks, amplipuls, elektroforez, maqnit terapiya, vakumla stimulyasiya, darsanval terapiya, lazer terapiya, linfodrenaj. Əsasən, müalicələr 3 yaşından etibarən başlayır və müayinədən sonra problemin səbəbindən asılı olaraq Ramin doktor neçə seansa problemin həlli haqqında məlumat verir. Thank you.
övladınızın müğənni olmasını istəyirsiniz, yoxsa həkim olmasını? Düzü, hələ qismət olmayıbdır övlad. İnşallah qismət olsa. Mən onu vurğulayım ki, mənim birinci el uşaqlıqda arzum həkim olmaq olubdur. Özünüzün həkim olmaq arzusunda olmuşsunuz. Və hardasa 9 yaşında birinci səsim var. Ondan sonra bu sahəni seçdim. Düzdür, başqa bir sahə üzrə də yəni mən getmişdim. Ancaq yenə də yekunda xanəndəlik sənətini seçdim və xanəndəlik sənətini davam elətdim. Bir də ben bir mövzuya toxunmaq istəyirəm. Yəni bayaq doktor da vurğuladı, Tənan xanım. Siz necədir? Dərdi verəndə, dəvanı verəndə Allahdır. İnsanlar sadəcə olaraq vasitəçidir. Və bir şey də gözəl vurğuladınız ki, Allah insanı o seçdiyi peşə üçün yaradır. Və o, məsələn, xanəndə olmalısa, xanəndə olacaq, doktordursa, doktordur. Ancaq birinci növbədə seçdiyi peşədə o insan vicdanlı olmalıdır. Bir də insani keyfiyyəti yüksək olmalıdır. Bu adamdan, yəni bu adamın işində nəticəsi mütləq şəkildə yüksək səviyyədə olacaqdır. İndi siz bayaq doktorun o müəyyən nüansları vurğuluyorsunuz ki, biz içəridə çay içirdik, məsələn, doktor narahat idi öz xəstələri üçün falan bəhmən. Amma mən onu vurğulayım ki, ən vacib amil o doktorun insani keyfiyyətindən xəbər verir ki, o insan nə qədər diqqətlidir. Və xəstə, onsuz da hamımız xəstələrini, hamımız həkimlərə müraciət edirik. Bəzən olur ki, yüksək bir savada malik bir həkim olur falan bəhmən. Amma gedirsən, elə bir aura orada görürsən ki, o haradasa bir balaca qəlbin qırılır. Çünki psixologiya çox şey idarə edir də. Amma həkim yaxşı insan olanda, yaxşı xəstəsi ilə, pasientlə səmimi rəftar eləyəndə bir növ elə o da macəvi bir əhəmiyyət daşıyır. Mən belə başa düşürəm. Hal-hazırda reklamlara ayrılırıq. Davam edirik. Yəni, belə deyək, bir həkim, fizioterapevt həkimin edə biləcəyi, Ramin doktor, məsələn, bu, belə deyək, yanlışlıqlar nə ola bilər? Məsələn, bir fizioterapevt hansı yanlışlığı eləyə bilər öz xəstəsinin müayinəsində, müalicəsində? Müayinəsi həkimin savadı və biliyindən asılıdır. Yəni, savadı, biliyi olan həkim heç vaxt yanlış eləyə bilməz. Ancaq diaqnoz qoymaq, bilirsiniz, bizim ölkəmizdə son vaxtlar ilə əvvəllər də çox belə səhvlər çox olurdu. Gələn hər pasientə tok təyin eləmək, yəni bu heç də düzgün bir fikir deyil. Çünki fizioterapiya tək elektroterapiyadan ibarət deyil. Fizioterapiya böyük bir sahədir. Düzdür, bizim indi... Əslində biz əvvəllər elə bilirdik ki, insanlar biz deyərkən insanlar elə bilirdik ki, fizioterapiya edirəm deyəndə toka gedirəm deyirdilər. Yalnız ultrasəs, elektrofarez və lazer terapiyadan ibarət olan bir müalicə üsulu deyil. Gələn pasientlərin hansına sual verirsən, getdim. Əvvəllər çox getmişəm müalicəyə, fizioterapiyaya. Deyirəm, hansı müalicələr almışsan? Elektrofarez, ultrasəs, bəzi hallarda lazer terapiya. Tək bu üsullarla deyil. Ümumiyyətlə, fizioterapiya geniş sahədir, çox geniş bir sahədir. Demək olar ki, bütün sahələrlə əlaqəli bir sahədir. Ancaq bunun hamısından istifadə eləmək lazımdır. Hər pasientin, hər xəstəliyin öz müalicə üsulu var. İki, eyni diaqnozda olan pasientə eyni aparatdan istifadə etmək düzgün deyil. Yəni, onun əks göstərişləri var. O əks göstərişlərə diqqət eləmək lazımdır. Çünki fizioterapiya elə bir müalicə üsuludur ki, burada həm elektroterapiya ilə işləyirsən, elektroterapiya da elə bir şeydir ki, burada yanlışı sevmir. Ümumiyyətlə, həkimin yanlışını heç vaxtı heç nə bağışlamır. Həkimin etdiyi səhv, səhv olaraq da gedir. Bir insanın həyatıdır. Bir insanın, deyək ki, ən azından bir 30 il, 40 illik həyatına bahis olursan. Sən bir insanın həyatına bahis olursansa, bu artıq, necə deyim, yəni, nə həyatda, nə ümumiyyətlə, heç bir yerdə bağışlanılması bir şey deyil. Onun üçün həkim diaqnozu qoymadan, müalicə etmədən öncə mütləq diqqətlə həkim xəstəni müayinə eləməlidir, anamnezinə qulaq asmalıdır. Pasientə qulaq asmaq bu mütləqdir. Çünki gələn insanların əksəriyyətinin ağrılarının elə səbəbi onu dinləyən yoxdur. Dinləyən olmadığı üçün bu insanlarda bu cür şikayətlər günü-gündən artır. Həqiqətən çox gözəl vurğuladınız. Mən başıma gələn bir hadisəni danışım. Mən uzun müddət səs tellərimdən əziyyət çəkmişəm. Bu da bizim o mənfur düşmənlərimiz bizi öz torpaqlarımızdan
belə deyək, didərgin salanda. İki gün murovda qaldığım üçün soyuqdan səs tellərimdə parez əmələ gəlmişdi, şişmişdi və uzun müddət bununla bağlı müalicə almışam. O vaxt elektroforez qoyulurdu mənim səs tellərimə. Nə qədər onun xodunu artırırdılarsa, mən heç bir şey hiss eləmirdim. Hər dəfə də deyirdim ki, bu tokda, necə deyirlər də, onu qoyanda dəmir dadı hiss eləyirsən ağzında. Mən onu bir damcı olsun hiss eləmirdim. Bir müddət o elektroforez mənə verildikdən sonra mən başlayırdım kökəlməyə. Hədsiz dərəcədə kökəlirdim. O elektroforezin təsiri məndən getdikdən sonra artıq əsmələr başlayırdı. Daha sonra diagnoz qoyuldu ki, mənə o tok verilməməliymiş. Biz de o cür halları çox yaşayırıq. Demək olar ki, hər gün ən azı 1-2 pasiyentimiz gəlir, beldə tutaq ki, hemangioma var. Ya, bu sualı verəcəkdim sizə, hemangiomalarla bağlı. Ya qadınlarda tutaq ki, ginekoloji problemlər var. Yəni bu cür hallarda götürüb hansı bir elektroforez etmək. Çünki elektroforezin təyinatını bilmir axı bu adam. Təyinatını bilsək elektroforez nədir, dəri altına nə qədər işləyir, bu tok hara qədər gedir, deyək ki, lorla desək bədənə hansı təbəqəyə qədər yayılır, onu eləməz. Yəni, amma hər xəstəyə elektroforez verilməyə. Ramin doktor, elə hazırlaşırdım bundan bağlı bir sual verməyə. Bu dəqiqə onurğa MRT olunanların böyük əksəriyyətində biz hemangiomalar görürük. Bu hemangiomalar nədir və ümumiyyətlə bu zaman fizioterapiya etmək icazəsi varmı? Çünki biz adətən yırtıqlarda gedirik, fizioterapiyadan istifadə edirik, amma hemangiom olanda bəzən əks göstəriş kimi göstərirlər bunu. Hemangioma sümükdə xal deməkdir. Sümük üzərində olan bir xaldır. Burada MRT rəylərində hemangiomanı xəstəyə görə yox, bunu həkimə görə yazırlar. Çünki fizioterapiyanın belə ayırsaq, göstəriş, nisbi göstəriş və əks göstəriş deyə bir şey var. Yəni elə proseduralar var ki, o nisbi göstərişdir. Yəni eləyə də bilərsən, eləməyə də bilərsən. Elə bir proseduralar var ki, əks göstərişdir hər hansı bir xəstəlikdə. Hemangiomalarda elektroforez əks göstəriş sayılır. Maqnit terapiya əks göstəriş sayılır. Niyə? Çünki bədənə daha dərin təbəqələrə yayıldığına görə. Çünki elektroforez vasitəsilə hemangiomanın ölçüsünü böyüdə bilərsən. Yəni bu tam olaraq o demək deyil ki, bu mütləq şəkildə olmaz, amma xəstənin kəskin ağrısı varsa, tutaq ki, onurğa sütununda hemangioma var, biz diz oynağına müalicə ediriksə, burada nisbi əks göstərişdir. Yəni, onu verə də bilərsən, verməyə də bilərsən. Kəskin halda əlaçsız olaraq bunu verməlisən. Amma tutaq ki, onurğasında deyək ki, problemi varsa, bu mütləq şəkildə əks göstərişdir. Vermək məsləhət deyil. Və o demək deyil ki, elektroforez yoxdursa, fizioterapiya yoxdur. Bəs o xəstələrə ən düzgün prosedur hansıdır? Manual terapiya ilə masaj olunsun, nevral terapiya olunsun, traksiya olunsun. Yəni burada düzgün fizioterapiya üsulundan istifadə olunsun. Ultrasəs olunsun. Bəli, prosedurlar çoxdur. Yalnız o zaman deyək ki, böyük təbəqəli, deyək ki, dalğalı terapiyalar və dərinə işləyən proseduralar və çox istidici proseduralar əks göstərişdir. Aydındır. Bəs bir sual da verəcəm sizə. Məsələn, bir insan gedibdir, fizioterapiya alıbdır və bu buna mənfi təsir göstərib artıq. Bunun qarşısında nə ilə isə yenidən əks almaq olurmu? Fizioterapiyada, bəlkə də çox həkimlər də bilmir bunu, mütləq şəkildə fizioterapiya alan pasiyent hər gün prosedurdan çıxandan sonra bir stəkan su içməlidir. Çünki elektroterapiya alır, bu zaman bir stəkan su içməyi məsləhətdir. Fizioterapiyada əks göstəriş alıbsa, olur bizə elə pasiyent gəlir ki, kəskin bel ağrısından gəlir, 10 gün bundan qabaq və yaxud 2 gün bundan qabaq hər hansı başqa bir klinikada elektroforez və yaxud başqa bir prosedurdan keçib, amma müalicə alıb effekt görməyib. Əgər diaqnozu düzgün qoyulmayıbsa, müalicə üsulu düzgün seçilməyibsə, biz müalicə edirik həmin pasiyenti. Sadəcə olaraq eyni toku təyin eləmirik. Bir pasiyentə bir gün ərzində 45 dəqiqədən artıq elektroterapiya vermək düzgün deyil. Doğru. Çünki orqanizma bu əks göstərişdir. Amma eləyənlər də var. Amma pasiyentlər var ki, gəlir müalicə vərəqinə baxırıq ki, gün ərzində deyək ki, pasiyentə saat yarım, 2 saat elektroterapiya ediblər.
İnşallah bu mövzuda daha geniş danışarıq. Təəssüf ki, vaxtımız biraz məhdud oldu. Bugün söhbət necə getdi? Hər iki qonağımız çox dəyərli, çox maraqlı qonaqlar idi. Və onlarla görüşmək bir daha yəqin ki, bizə inşallah bu yaxınlarda yenə nəsib olar. İnşallah. Və proqramımızı yekunlaşdırırıq. Amma təbii ki, bizim təşəkkürlərimiz var. Biz onlara da təşəkkür eləyək. Gördüyünüz kimi, dəyərli tamaşaçılarımız, hər verilişdə bax bizə belə geyimlər təqdim elədiyi üçün Elite Style mağazasına dərin təşəkkürlərimizi bildiririk. Elite Style mağazası Xırdalan şəhərində yerləşir. Çox böyük bir mağazadır, çox gözəl güləriz kollektivləri var, yaxınlaşırsınız. Bu gözəl keyfiyyətli geyimləri əldə edirsiniz və bizim verilişin adından gedən hər bir kəsə də xüsusi endirimlər var. Təşəkkür edirik Elite Style-a. Elite Style mağazasına gedəndə mütləq orada əhvalınız yuxarı qalxacaq. Çünki həm sizə gözəl xidmət göstərirlər, həm geyimləri o qədər gözəldir ki, insanın əhvalı mütləq o geyimləri əlinizə geyinəndə əhvalınız yaxşılaşacaq. Amma o geyimləri geyinəndən sonra mütləq bir makyajınıza, üzünüzə, saçınıza əl gəzdirməlisiniz. Bunun üçün Xalqlar Dostluğu metro stansiyasının yaxınlığında gözəl bir salon var. Air Salon. O salonun da gözəl bir xanım belə deyək, makyaj ustası, saç ustası xanımı var. O xanım bizi bugün gözəlcə hazırlayıb. Gülə xanım, təşəkkür edirik. Mən çox bəyəndim onun əl işini. Siz də mütləq gedin, yararlanın və əhvalınızı mütləq yaxşılaşdırın. Və təbii ki, bu saç, bu makyaj, bu geyim, bu dəyərli qonaqlar olduqdan sonra mütləq bir xatirə fotosu da lazım olur. Onu da bizim dəyərli fotoqrafımız Teymur Əskərov yaddaşlara köçürür. Əgər siz də xoş günlərinizin gözəl fotolarının, video slaytlarının yaddaşda qalmasını istəyirsinizsə, mütləq Teymur Əskərova müraciət eləyin. Təşəkkür eləyirik və sonda Elgizdən gözəl bir ifa ilə verilişimizi bitiririk. İfa edəcəyim musiqini vurğulayım ki, Qurban Edimdir mahnının adı. Bizim böyük sənətkarımız Arif Babayevin bəstəsidir. Nə gözəl, nə gözəl. Cəvlan edim, köyün iş hamı səhər cəvlan edim.